Azərbaycanlı aparıcı Rövşanə Ağasəf kızının toy fotosu yayılıb. O, Instagram izləyiciləri ilə özəl günündən olan bir şəklini paylaşıb. Ağasəf kızının yanında mərhum xalq artisti İlhamə Quliyeva da yer alıb. Rövşanə fotoya İlhamə xanımla pıçapıç, deyir bəri dur, sözün var şərhini əlavə edib. Aparıcının bu paylaşımı izləyiciləri tərəfindən maraqla qarşılanıb. Əməkdar artist Mətanət İskəndərli sevgi ilə bağlı arzularından danışıb. Həmin zaur verilişinə qonaq olan müğənni bunları söyləyib. Arzuluyuram ki, ağ atlı oğlan gəlsin məni aparsın. Bütün qayğılardan canım qurtarsın. Sakit həyat yaşayım, arzularımı deyirəm. Kimisə mən saxlayıramsa, nə sevgi oldu? Tənha durna deyə-deyə tək qalacam.